Barışık olsa, yollar açılsa gelip gelerdiz mi Ermenistan'a? Niye giderim ben? İrvan'a giderdim ya. Gidip değerdim, bakardım. Bizim köyüne topraklarımızdı. Niye olmaz, olar. Suda boysun millete derler. Çok büyük memnuniyetle gelip bakardım, ne var ne yok orada. Nece yaşıyorlar Allah'ım. Ne fikir eşitler bizim bağrımızda. Rahat giderdim. Sizce barışık mümkün değil mi iki ülke arasında? Asla asla barışık olar, niye olmayacak? Fikirleşirim ki olar. Olmalı, olmalı da başka türlü neler. Bizim canan prezidentimiz deyip ki, barışık olmalıdır, eşit olmalıdır. Yok. Ne için böyle düşünürsünüz? Sevmiyorum onları. Görmeyi istemiyorum onları. Ümumiyyətlə barışık olabilir mi sizce? Barışık olmalı da evvel axır. Çünkü biz qonşu ölkəyik. Mütləq barışıq olmalıdır. Amma get-gəl məsələsində mən təhdid edirəm. Ara Ermənistana? Yox, heç vaxt. Yox. Gedib gələn deyirəm. Yox. Nə üçün gedib gəlməzdiniz? Nə bilim. Onlar o belə o gediş-gəlişə layiq millət olan şey deyirlər. Yəni o ölkə. Bəs barışıq ola bilər mi sizcə? Barışıq ola bilər o mənada ki, yəni ki bizim ölkədə yaşayan ermənilər başqa xalqların nümayəndələri kimi yaşayıb qalıb dolana bilərlər. Belə, ondan başqa heç nə. Təzədən amma o vaxtın dostluğu zadı ola bilməz, qardaşlıq ola bilməz. Yox, istəmirdim onların üzünü görmək. Bəs ümumiyyətlə barışıq ola bilər mi sizcə? Yəqin ki, olar. Olar. Belə qalmayacaq ki, yəqin ki, olar. Biz onlarla hələ ki o yaralarımız sağalmayıb. Onlar gör nə qədər şəhidlərimiz olub, o şəhidlərin qanı hələ qurumayıb. Onları unutmaq çətindir. Yəqin ki gələcək nəsillər amma əlaqələr olar. Ömrümüzün axırına qədər, yəni əbədiyyətə qədər düşmən olmayacaq. Barışıq olsaydı, sualınız çox biraz qəliz sualdır. Tək ki barışıq olsun, hər şey yaxşı olsun. Məncə əsas hər şey sülh yolu ilə alınsa, düzgünlük o yerdə olar ki, hər şey sülh yolu ilə alınsın. Qaldı ki Ermənistana gedib gəlməyimiz, nə bilim o biraz sual altındadır. Mən inanardım ki barışıq olsun. Çünki bizim belə başçımız var, dövlət başçımız var, İlham Əliyev kimi başçımız var. Mən inanardım ki belə prezidentlə hər şey əla olacaq inşallah. Xeyr. Nə üçün? Yəni, məsələn, əvvəllər gedib gəlirdilər. Ümumiyyətlə, inanırsınızmı barışıq ola bilər? Məncə, bizim aramızda heç vaxt barışıq ola bilməz. Onlar bizim əbədi düşmənimizdir. Yəni, bu qədər şəhid olmuş insanları unutmaq olmaz. Barışığın olacağına inanırsınızmı? İnanıram.